Rusiya-Ukrayna müharibəsi şiddətlənir. Ukraynanın Odessa vilayəti növbəti dəfə Rusiya hərbi qüvvələrinin hava hücumuna məruz qalıb. Vilayətə 7 ədəd şahid tipli pilotsuz uçuş aparatı atılıb. Onlardan 5-i havada vurulub. Hücum nəticəsində Odessa-da fermer təsərrüfatına ciddi ziyan dəyib, anbar və kənd təsərrüfatı texnikası zədələnib. Xəsarət alanlar barədə isə hələ ki məlumat yoxdur.